Yox var edən varlığın yerlə məkandır eydir Qocalıb gedir xəlayiq özü Həb zamandır eydi Həflər bu bir həyasız Dana həzrəti xudanı ...961 Drago imkan versin. Tapılar mı bir həyasız dana həzrəti xudanı Əgər varsa lənət olsun o yüzündən Cəhargahı alaram Şurda dayansam Şur Şahnaz ilə dildirib məni Əgər səgahında alışım yansam Yanar şişlər ilə söndürüm məni Humayın artırım amamı kədəri atır Rasta düz deyiblər muğamlar şahı Deyirəm, deyirəm Biraz da dinləyək yetim seyqahı Sonra cənazəyə mindirin məni Əgər mezarımda alışıb yansam Bayatı Şiraz ilə söndürün məni Söndürün məni Var ol Mahmud Sifətində hüsnü yonsun Nəfəsində ləhlü dağlar Nəfəsində üstünə yusif, nəfəsində ləhni davud Əli oğlu müştəbamın özü nur saçandı rək dil Mən Əliyim, mürtəzəm Necə xoş məkandır eydir Hacı yetdin arzu kaman Öpəvəl fəzin məzarı Həmə sülxar üzün Həmə nasit imandır eydir Ay aman Ay aman aman Ay aman Ay aman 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 Var olum Ahmet. Allah sana verir sesi.